Misallar çəksən biraz da mövzumuz aydınlaşar. Məsələn, xəstəlik qorxusu olmasa, sağlamlığımıza o qədər də fikir verməliyik. Mən görsən, fikir versəm, xəstəlikdən qorxuruq deyənə sağlamlığımıza fikir verir. Görsən, yeməyə o qədər də fikir vermir ziyanlı yeməyə, amma həkim biraz oturur danışır, bunun filan ziyanı var, filan filan, o qədər qorxur çəkilir kənara. O qorxu hissi sağlamlığıma xidmət edir. Əslində, böyük neymətdir. Necə ki, ağrı neymətdir ya, ağrı. Ağrıyırsan, gelirsən həkimət, hə? Adam hiss eləməsə ağrı, get-gedə şiddətlənir, nə olar, elə yox, xəstəliyinə çıxıb gedərsən. Ağrı özü bir neymət olduğu kimi, qorxu hissi də özü böyük bir neymətdir. Başqasına möhtac olmaqdan qorxursan, gedirsən işləyirsən. Çox qorxur insan bu hissdən ki, kiməsə möhtac olaram. Adam var, onun üçün elə də maraqlı deyil, o, elə. Həmişə əlini açıb kimdənsə nəsə almaq istəyir, vay o gündən. Elə ondan alın, bundan alın, bundan alın. Elə, bu həyat deyil ki. Adam da var, yox, qorxur. Nədən qorxur? Başqasına möhtac olaram. Bundan qorxur deyənə gedir elə bir işlərlə məşğul olur ki, deyir, təkib ailəmi çörəksiz qoymayım, ac qoymayım, özüm ac qalmayım ki, məsələ möhtac olmayayım. Qorxu hissi. Quran da bu mövzudan yan keçməyib. Ayələrə baxsanız toxunub bu mövzuya. Bəli, bəzi vaxtlar bu hissdən, bu duyğudan düzgün yararlanmayıb bəşər. Quranda ayədir, biz dəfələrlə bu mövzuya toxunmuşuq, amma bunu deməmişəm mən bəlkə də özüm. Eşitmişsiniz də, cahiliyyətdə ərəblər qız övladlarını inirdilər, diri-diri bastırırlar, özlərini arı bilirdilər. Onlar təkcə qız övladlarını bastırmırdılar, onlar oğul övladlarını da öldürürdülər bəzi vaxtlar. Quran deyir, وَلَا تَقْتُلُوا أَوْلَادَكُمْ خَشْيَةَ اِمْلَاقٍ Öldürməyin övladlarınızı. Qorxursunuz, nədən? İmlaq. İmlaq bilirsən nəyə deyirlər? Deyir, çünki bəziləri ki, yoxsul idi, deyirdi, övladım olacaq, özüm güclə dolandırıram. Geyib kiməsə ağız açacam, yalvaracam. İmlaq budur, yalvarmaq və biraz da bundan da ötə mənası var. Geyib kiməsə ayağına düşəcəm. Bunun qorxusundan övladını öldürürdü. Bu qorxu böyük bir cinayətə yol açırdı. Hətta gəlib övlad öldürürsən. Ki təkin olmasın, mənim pulum yox, bu necə saxlayacağım. İndi bunun müasir forması bir başqadır da bu dünyamızda. Görsən, ana bətində övlad öldürən atalar məcbur edir ki, yox, güclə yaşayırıq, bu dünyaya gələcək. Başa düşürsən. Oğul övladlarında öldürürlər o cahil ərəblər. Quran nə dedi? Maraqlıdır. Quran buyurdu, nəhnu nərzuquhum və iyyakum. Ruzumuzu biz sizə veririk, övladlarımızın da ruzusunu biz veririk. Siz bu qorxudan mı öldürürsünüz? Yox, belə eləməyin. Həm sizin ruzumuzu biz veririk, onların ruzusunu biz veririk, həm sizin ruzumuzu biz veririk. Özü iki cür aya gəlib bu növ. Bir budur, qorxursunuz, yoxsuz olarsınız. İndi imkanımız var, qorxursan ki, övlad olandan sonra artıq xərcdir, yoxsul edəcək məni. Bir buna cavab verib Allah, bir də ki, indi yoxsulsan övladın olacaq, ona görə qorxursan ki, olmasın. Hər ikisində Allah cavab verir ki, narahat olma, ruzisi mənim boynumda. Hə, övlad istəmirsən də bildim, da əvvəldən. Amma daha övladı öldürməzlər. Fikir ver, qorxu hissi insanı hara apardı, sürüklədi cinayətə. Övlad öldürürsən. Qorxu hissinə görə. Düzgün onu ilə rəftar olunmasa böyük bir cinayətdir. Amma düzgün rəftar olunanda insanı müdafiə edir, müdafiə xarakteri daşıyır. Əleyhissalamdan qəşəng bir dənə hədis deyim sizə. Nöqtə bir hədis bu mövzu ilə bağlı deyir. Əl-xof cilbabul arifin. Cilbab belə tərcümə edeyim, baxdım bir neçə yerdə. Deyir, arif insanların libasıdır qorxu. Libas niyə giyinirsən? Libas insanı qoruyur da, soyuqdan qoruyur, istidən qoruyur. Libas insanın eyblərini örtür, düzdürmü? Deyir, qorxu, bax, bu böyük bir neymətdir, səni qoruyan bir neymətdir, qədrin bil. Bəli, əndazədən çıxmaya gələk. Qorxu da var, əndazədən çıxır. Artıq çevrilir fobiyaya. Fobiya ilə qorxunun fərqi nədir? Fobiya artıq əndazədən çıxmış qorxuya deyirlər. Bax, bir var insan bir əqrəbdən qorxur, ya məsələn belə deyək, ilandan qorxur. Normaldır da, indi hamımız görsək, çəkilirik kənara. Bir də var, çevrilir fobiyaya. Necə, məsələn, ilanın oyuncağını da görəndə qorxur. Kinoda da görəndə qorxur. Düşünəndə görsən, belə çəksənir.
Gecə yuxuda görür, qorxur, qışqırır, bu artıq çevrilir fobiyaya. Əndazədən çıxanda qorxu olur fobiya. Bəli. Və belə olduğu təqdirdə insanı gərgin eləyir qorxu. Həddini aşdı insanı gərginləşdirir. O qədər gərgin eləyir ki, heç bir his insanı o qədər gərgin eləyə bilməz. Hüzün, qəzəb o qədər insanı gərgin eləmir ki, qorxu insanı gərgin eləyir. İnsanı stresə salır və s. Mən danışacağım çıxışlarımca, çıxışlar boyunca ki, mövzuya toxunacaq. Qorxunu qorumaq lazımdır, həddi aşmaya. Həddi aşsa heç nə. Həddən çıxmaya. Baxın, insan var uğursuzluqdan qorxur. Uğursuzluqdan qorxur. İnsan var uğurdan qorxur. Bax, həddi aşmaqdır artıq. Nə mənimdir deyərsən, uğurdan qorxur. Qorxur ki, uğur qazanaram, misal deyirəm, ha, şöhrət qazanaram, bir vaxtdan sonra hörmətdən düşərəm. Çünki çətin bir şeydir. İnsan şöhrət qazanandan sonra şöhrəti əldən verər. Nüfuzu qazanır, nüfuz düşür. Bəzi insanlar ondan qorxur ki, gedərəm qabağa, gedərəm şöhrət qazanaram, nüfuz qazanaram, sonra nə olar? Əlimdən çıxar. Düşərəm aşağı, onda elə yox, getmirəm. Ucalmıram, neymə lazım, oturmuşam yerimdə. Bəzi insanlar zirvəyə qalxmaqdan bir sünəyə qorxur. Zirvədən qorxmur. Zirvədən yuxarı ki, baxacaq aşağı, ondan qorxur. Belə zirvədən qorxmur o. Oradan aşağı baxmaqdan qorxur. Psixologiyada da belə bir qanun var ki, deyirlər, o insanlar ki, zirvədən aşağı baxmağa qorxur, adətən elə insanlar yüksəlməkdən qorxan insanlardır, qorxur. Ged, risk eləmək istəmir. O psixologiyada da bir qanundur. Bilirsiniz nəyə bənzəyir? Belə insanlar oynayan uduzar psixologiyasından yaşayır. Oynayan uduzar. Elə oynamayım, uduzmayayım. Görürsən, bir məşqdə olur. Biri çox güclüdür, o birisi də çox güclüdür. Heç vaxt istəmir ondan bəzi adamlar çıxsın, hələ qoyub belə qalıb, nə bilinir, o mənimlə güclüdür, nə mən ondan güclüyəm, nə inəməyim, hələ o orada, mən burada. Narahatdır ki, birdən deyərləm, gəl bundan məsələn güləş, misal. Amma əslində, əvvəldən artıq sən uduzmusan, oynayan uduzar heç vaxt belə uğur qazanmayacaqsan, biraz adam şücaətli olar. Biraz məni, belə hələ hər şeydən qorxum, çəkinin bir köşə. Sən zatən uduzdun, özün xəbəri yoxdur. Uduzmusan, özün xəbəri yoxdur. Bir özü yoxla. Bəli. Bəzi vaxtlar qorxu uğurun da qabağını alır. Uğurun. Uğur qazanmaq istəyən onun qabağını alır. Birdən ucalaram, özümü itirərəm, belə bir qorxudursa normaldır. Adam nə olar ki, belə bir qorxu gəlsə, bu normaldır ya, birdən ucalaram, özümü inyərəm, itirərəm, cəmaata yuxarıdan aşağı baxaram. Olur da, insan var, bir də var, vallah belə insanlar olur mən, dəqiqliyinə hiss edirəm. Adam var, biraz o qədər imkanlaşır, kasıb adam salam verində, sən kimsən mənə salam verirsən? Vay o gündən. Doğrudan bədbəxt insandır bu insan. Sən kimsən bilmirsən, kimdir o? O da sənin kimi bəşərdir. Nə oldu sənə ki? Sən belə deyildin axı. Belə insanlar da var. Bəli, belə bir insanda qorxu var ki, ucalaram, itirərəm özümü. Bu normal qorxudur, amma bu qorxu məni qabağa getməyimin qabağını almamalıdır. Amma bu demək deyil ki, mən ucalmayım. Peyğəmbər zamanəsində Peyğəmbərin xütbə eləyən vaxtı bir nəfər oturmuşdu Peyğəmbərin qabağında, imkanlı bir insandı, sərvətli bir insandı. Bir nəfər girdi, səhabə girdi içəri. Bir şəxs girdi içəri, Peyğəmbərin xütbəsinə qulaq asmağa, fəqir idi, yoxsul idi, libası da o qədər də ürək açan deyildi və s. Gəldi, oturdu, həmən imkanının yanında. Oturanda bu, belə çəkdi özünü kənara, çəkdi kənara. Peyğəmbər elə minbərdən qayıtdı ona ki, nə oldu? Qorxdun mu? Qorxdun ki, sərbətin ona keçər, yoxsa onun yoxsulluğu sənə keçər. Peyğəmbər cavabını verdi. Gəli, bəzi cavablar vaxtında deyilsin. Biraz gecikəndə belə də tutmur. Olur, görsən, biri sənə bir söz deyir. O an cavabını verdin, əla. Gəyib saatlarla fikirləşəndən sonra yığırsan ona, mən də sənə bu cavabı tutmur. Deyilə, o keçdi. O deyil. Bir adı yetin sən. Peyğəmbər də bilir nə vaxt. Elə saxladı mümbət. Nədir, nə oldu, narahatsan. Peyğəmbər, səhv işimi gördüm. Dedi, bəli, səhv iş gördüm. Üzüm tutdu yoxsula, dedi, gəl. Gəl, neyim? Sənə sərvətimin bir miqdarını verim. Dedi, yox. Dedi, niyə?
Çünkü korkuram, ben de servetli olum, sen kim olaram? Bir növbe kasıb gelende ben çekilirim kenara. Elbette ben onun fikrine razı değilim. İndi bağışlasın o şəxs kimdirsə, mən qiyamət deyən görəcəyik günümüzü. İndi razı değilim de ne olar ki? Niye razı değilim? Bu fikir de səhv diye. Mən birden imkanlaşaram, yo, birden kasıblara yuxarıdan aşağı baxaram. Əgər sən potensialın varsa, imkanın varsa, niye imkanlı olmayasan ki kömək edilməyəsən? Bu ne ruhiyyədir? Yox, mən o peyğəmbər zamanında bəziləri Rumla müharibə olacaqdı. O tərəfə getmək istəmirdi. Bəhanə bu idi. Peyğəmbər orada üzr istəyirəm bu ifadəyə görə baxırlar mənə xanımlardan da. Orada bəzi xanımlar var, açıq-saçıq giyinir. Mən gedərəm gözüm onlara sataşar müharibədə. İndi müharibə bitəndən sonra ya orada günaha düşərəm. Mən indidən getməyim ora. Bu nə ruhiyyətdir? Yox, mən heç yana getməyim, mən ora getməyim, bu yana getməyim, günaha düşərəm. Günah məkanı aydındır, ora getməyim. O mən təbliğ eləmirəm. Daha məsələn bütün gün evimdə otururum ki, günaha düşərəm, iş görməyim, xidmət eləməyim. Bu nə ruhiyyədir ki? Bu düşüncədir mi? Razı olmadım bununla, bu fikrinlə. Heç onunla da, obisiyle de razı olmadım, bununla da razı olmadım. Yəni o niyə çəkildi kənara? Çəkilməməliydi. Amma sən də ucal və nümunə ol ki, baxsınlar, imkanlı insanlar səni nümunə kimi görsünlər. Sən əgər potensial, mən belə insanlar görmüşəm, inanın mənim bu sözlərimə ki, imkanı var, amma sən iş qurmaq potensialı vardı. Adam var, elə fikir verirsiniz, əlini alsın, iş atır, böyle bacarır da qardaş. Ticarət bunlıqdır. Uğur, o qardaş, bu bacarır. Adam da bacarmır da. Sən bacarırsansa, bu sənin verilən bir potensial da Allah bunu sənə belə verməyib. Bunu verib ki, neynəsən, can atasan, iş görəsən. Yox, mən eləməyim, çəkilim kənara, biz kim eləyəcəyik? Sən artıq bir boşluq yaratdın cəmiyyətdə. Sən Allah onu verib ki, o işi görəsən, cəmiyyətə də xidmət edəsən. Hə, adam da var, o bacarmır da. O əlini hansı işi atır, orada alınmır da bu kişidə. Elə adamlar da var, heç alınmır ki, alınmır. Bir dənə şeir yazdım, deyir, bülbülün göz yaşıdır, gülşənə can bəxş edən rəsmidir. Bir gülün olmazsa dibi nəm quruyar. Dərdimin çarəsini gəzdimsə tapmamışam. Mənə çatdıqda könül, büsbütün aləm quruyar. Dedilər Kəbədədir çarən, o bax məndəki var. Məkkəyə bassam ayaq, vallahi zəmzəm quruyar. Bəzi insanlar ayağını hara qoydu, ora quruyur, onunla işim yoxdur. Amma adam da var, əli bərəkətli də belə, yəni işi bacarırsan, niyə çəkilirsən kənara? Yox, mən, elə olmaz ki. Bax, bu qorxu yersiz qorxudur artıq. Fikir verdiniz. Bu uğurun qabağın alan qorxular, din bununla razı deyil. Uğurun qabağını alan qorxu ilə din razı deyil. Heç razı deyil. Və yaxud bir işdi, düz işdi. Bunu etməlisən. Allahın istəyi var. Zaman da onu tələb edir, məkan da onu tələb edir, şəraitdə. Amma mən bu işi etsəm, mənə danlayarlar. Allah deyir, heç bəyənmədim mən səni. Ola bilər, indi danlayarlar. Bəyənməzlər. Amma iş mənim qatımda, mənim razı bildiyim işdirsə, sən batdım, at. Ola bilsin, bəyənməyəcək. Sənin meyyarın bu olmasın. Sənin meyyarın, gör Allah bunu istəyir mi yoxsa yox? Hətta Quran-ı Kerimdə ayə var, buyurur, yuhibbuhum və yuhibbunəh. Mənim bəzi bəndələrim var, həm mən onları sevirəm, həm onlar məni sevir. Mən onları sevirəm, həm onlar məni sevir. Onların nədir xüsusiyyəti, ya Rəbbəlam? Deyil, la yəxafunə ləvmətə laim. Danlayan insanların danlamağı onu işdən saxlamaz. Yersiz danışacaqdır. Danışan həmişə var. Yəni onu ilə belə hələ iş kursun bir yan geri çıxır. Vallahi həmişə var. Belə deyilə söv var, elə deyilə söv var. Düz nədir onu bilə eləyək. Söhbət budur. Bəzi vaxtlar o danlayanların danlamağı düz işi görməyə qabağımızda bir maniyədir və qorxudur. Bax bu qorxu artıq bəyənilən bir qorxudur. Allah bu bəyənmir bu qorxunu. Əla. Ayə baxırsınız yəni ki, baxın, yazılı burada. Ələ innə övliya Allah, la xofun aleyhim, ələhum yəhsənun. Allah dostları qorxmazlar və hüzünlənməzlər. Hansı qorxu? La xofun aleyhim. Demir, la xofun ləhum, onlar heç vaxt qorxmazlar. Xofun aleyhim. O mənfi mənada olan qorxu, uğurun qabağını alan qorxu, düz işi icra etməkdə mani olan qorxu, o əndazəsini aşan qorxu, yersiz qorxu, ruhdan salan qorxu. La xofun aleyhim.
onlarda böyle korku yoktu ki. Niye? Çünkü ela inne evliya Allah. Allah dostunun xüsusiyyəti bundan ibarətdir. Burada bir mesaj var ayədə, o da budur. İstəyirsənsə o yersiz qorxulardan qurtulasan, inna evliya Allah. Allah dost olmaz. Allahla ünsiyyət qurmalısın. Onsuz ki mümkün deyil. Qəşəng ayənin mesajıdır. Rahat. Bir mənasını qəşəng bir müfəssirlərdən biri izah verir. Dedi, ela inna evliya Allah, la xofun aleyhim. Nə mənə də qorxu yoxdur, hüzün yoxdur. Çünki Allahı tapıblar, onların dərdi Allahdır. Allahı tapandan sonra da tapıblar. Allah da elə tapandan sonra da nə dərd, nə qəm. Bir başqa bir müfəssirlərdən biri də gözəl bir izah verir o haqda. Bəli. O qədər mühümdür ki bu mövzu, insanın gedişatını, tarixin gedişatını dəyişə bilər. Tarixa baxın, bəzi vaxtlar tarixin gedişatı dəyişib o qorxuya görə. İstər İslam tarixinə baxın, üstünə ümum dünya tarixinə baxaq. Bəzilərin bir qorxaraq atmadığı addım tarixin bütün nəbzini dəyişib. Gedişatı dəyişib vallahi. Ona görə hədislərdə var, qorxaq insandan məsləhət almayın. O qorxaq xarakter məsləhəti təsirin göstərir. Baxın görün kimdən, qəşəng hədisdir. Baxın görün kimdən, o qorxursa sənə elə özünə uyğun məsləhət verəcək. Don da giyindirəcək, budur. Ona görə ondan məsləhət almayın. O sənə məsləhəti, hə, bilirsiniz hansı mövzuda məsləhət almayın. Elə bir məsələlər var ki, orada məsələn qorxu ilə bağlı bir iş deyil, işlə bağlıdır, gəl ondan məsləhət al, bilir. Hə. Amma bəzi ciddi bir mövzu var ki, orada məsələn şücaətdir, daha qabarıq özünü göstərməlidir. Ondan məsləhət alsan aydındır. O sənin inəməyəcək, düz yol göstərən deyil. Ona görə çox diqqətli olmalıyıq bu mövzularda. Mövzumuz neçə cümlə belə davam edəcək. Bəli, qorxu da var, insanı məyus edəcək həddə gətirir, çatdırır. Bax, bu qorxudan Allahın heç xoşu gəlmir. Mən deyərdim sizə ki, bu mövzunu kəndə araşdırıram, oxuyuram. Allahın ən acığına gələn qorxulardan biridir bu qorxu. Bir həddə insan gəlir, çatdırır ki, məyus olur. Yox, mən daha mən Allah bağışlamaz. Yox, daha mən bundan sonra hara? Bu çox pisdir. Həqiqətən çox pisdir. Mən sizə bilən tarixdən bir hadisə deyim. Abbasi xəlifələri eşitmişsiniz tarixdə. Abbasi xəlifələr olub. Əməvi xəlifələrindən sonra gəlim. Onların içərisində biri olub. Harun-ə Rəşid. Onu da eşitmişsiniz. Harun-ə Rəşidin vaxtında bir hadisə baş verir. Bir şəxsi Harun-ə Rəşid çağırtdırır. Digən onu çağırmayam mı? Gəlir Harun-ə Rəşidin yanına. Harun-ə Rəşid ona sual verir ki, mənlə olan ünsiyyətin nə həddədir? O da cavab verir ki, canımı sənə qurban eləyərəm bu həddə. Deyir, çıx get. Bu gör, nəsən o qədər xoş, ürək açan söz deyim. Bu çıxıb gedir. Evimə deyir, çatmamış bir dənə xəbər göndərdi. Sən çağırır Harun-ə Rəşid. Qayıtdım, gəldim. Bir dənə də həmən sualı verdi. Neyini yersən mənə görə? Deyim, mən qayıtdım ki, canım, hər nəyim var, sənə qurban olsun. Mən övladlarımı da sənə qurban edəm, dedi, get, get. Yəni, hələ mən istədiyimi deməm sən. Get, get. Getdim, deyə evə yenə çatmamışdım, bir də xəbər göndərdi. Harun-ə Rəşiddə elə bir adam deyil. Bir yenə gələndə qayıtdı, neyinəyə bilərsən mənə görə. Axırda bir kəlmə dedim, onu ilə razılaşdı. Bildim ki, hələ onu istəyirmiş. Dedim, canımı, malımı, əzizlərimi bu heç. Dinimi də sənə qurban verərəm. Dedim, hə, bu bəsdir. Bunu dedə, bir adam o birilərini deyirəm, canımı deyirəm mən. Mənə dinin lazımdır. Sən canımı deyirəm, o qədər qurban var ki. Bunu deyənə söz deyir, dayan. Söz deyirsən, sübut elə. Hani söz deyil ki, dedin, qutardı getdi. Yəni, sübut elə. Birinci dizdirdiyin, sübut istəyir. Sübut nədir? Dedi, bax, bu flankəsi göndərəm səndən. Flankəs səndən gecək. O nə dedi, eləyərsən? Dedi, oldu. Dedi, gəldik, çatdıq zindandaya, zindana girdik. Orada bir 20 nəfərə yaxın bir insanı gördük, göstərdi mənə. Dedi, bunların hamısını öldürməlisin. Onlar da aciz insanlar, əli qolu bağlı insanlar. Dedi, bunları bir-bir öldürdüm, 20 nəfəri. Dedi, əlbəl birinci də çətindir. Sonra asanlaşırdı, günah belədir də.
O biri deyirdi, mən deyir, heç vaxt deyir, məsələn deyir, toyuğu kesməzdim, həmişə də belə qırağdan baxardım, bu çətin gələrdi mənə də. Bir dəfə deyir, kestim, ikinci üç gördüm, çox rahat bir şeydir, çətin bir şeydir, demirəm, o işi olmaz. Bəzi vaxtlar insan adam öldürmək insan üçün belə adiləşir, diri-diri kesti başını. Biri deyirdi, mən deyir, ölünün içindən başını kestim, kestim, axırı dirinin başını kesə bildim. Hadisələr ki olmuşdu öncə. Ölülərin başını birinci kestim, bir 70-ə yaxın, 80-ə yaxın. Sonra gəldim dirinin başını kestim. Birdən-bir dirinin adam canlı, bu başını kestim. Asan bir şeydir mi? Deyir, bu 20 nəfəri belə. Ondan sonra deyir, ikinci 20 nəfəri göstərdi. İkinci 20 nəfəri də kestim. Üçüncü 20 nəfərdə 19-u o cürünü öldürəndən sonra kestim deyəndə öldürdüm. Bir dənəsi vardı, o qoca kişi idi, baxdı mənə, dedi, bir də əlvi saxladı, dedi, deyandım, baxdım ona, dedim, bəli, eşidirəm səni, dedi, bu qədər ki adam öldürürsən, ha, bilirsən, bunlar kimdir, mən bilirsən ki, mən bunlar kim, dedim, yox, dedi, biz hamımız Peyğəmbər nəslindən, ya, seyyidlərik, dedi, onda əli bitirə, dedi, biraz, dedi, yəndən sonra dedi, dayandım, dedim, o da bu qədər öldürmüş, hə, bundan sonra nə olacaq, bunu da öldürdü, bunu da öldürdüm. Bir şəxsi gəldim, bunu oruc halında gördüm, Ramazanda gördüm ki, yemək yer, dedim ki, filan kəs, bu niyə Ramazanda belə yemək yersən? Dedi, bu qədər iş görmüşəm, o 60 nəfəri öldürmüşəm, bundan sonra nə oruc? Bu hadisəni gəldi, bu adam İmam Rızaya danışdı, ona görə bu qədər danışıram sizə. Bu hadisəni gəldi İmam Rızaya danışdı ki, o bir nəfər belə iş gördü, Ramazanda da belə gördüm onu. İmam Rıza bir dənə kəlimə işlətdi. Dedik, bu ki məyus olub, Allah məni bağışlamaz, bu bir günahdır. O 60 nəfəri də öldürüb, o da bir günahdır. Amma bu məyus olmağın günahı o 60-dan daha çoxdur. Bu ondan daha çoxdur. Niyə insan məyusa dönüş eləyə bilməz ki? Bir var, günah eləmişəm, dönüş eləyərəm. Yox, misallı, mənə söhbət eləm. Bu qapını bağlayır sənin üzvə. Qapını ki sənin üzvə bağlayır da bu heç nə, bu hidayət olmayacaq ki. Qorxu, mövzumuz budur. Ona görə qorxunun neymət olduğunu anlayaq. Allah qorxu hissini, bu duyğu niyə verdi mənə? Mən özümü müdafiə eləyim, qoruyum özümü. Nədən qoruyum? Ziyanlardan qoruyum, istər dünya, istər axirət. Amma bu həddin aşanda, əndazəsindən çıxanda, artıq mənə bədbəxt edir. Hətta əndazəsindən çıxır-çıxır bir xəstəliyə çevrilir. Panik atak bir xəstəliyə işinimiz yəng. Birdən-birə nə olur insan? Deyir, mən öləcəm. Yəsən, qışqırır, nə bilim, qorxur. Heç nədə nəsə olacaq mənə? Bir xəstəliyə gəlir. O qorxunu qorumayanda əvvəldən gəlir, o həddə çatır. Yəsən, o həddə düşəndə biri qırağdan deyir, ona narahat olma, sən niyə belə etdin? O cünə də deyədə daha da pis olur. O deyil yolu. İndi bunun yolu nədir? Bu qorxudan necə qurtulaq, necə xilas olaq, nələrdən, hansı qorxulardan Allahın xoşu gəlmir, hansı qorxu insanı ucaldar, aparar qabağa. Mən cümlələr inşallah bu mövzu haqqında sizlərlə həm söhbət olacağım, danışacağım.